Bu kitabı təcili alın. XL suallar, yəni XLar suallar. Sualların ölçüsü bədənimizə uyğun deyilsə, daha böyükdürsə, o zaman onu çıxartmayın. Gələcəkdə lazım olacaq. 4-8-ci siniflər üçün, bütün olimpiyadalara hazırlaşmaq istəyənlər üçün mükəmməl bir vəsait. Türkiyədə, Azərbaycanda beynəlxalq olimpiyadalarda düşmüş olan sualların möhtəşəm izahı verilir və müəyyən səhifələrdən sonra şagirdlər üçün pedaqoji məsləhətlər. Riyaziyyatdakı uğursuzluğumuzun səbəbi, riyaziyyatı öyrənmək üçün ümumi strategiyalar, riyaziyyat niyə çətindir və ara-sıra bütün şagirdlərimizə möhtəşəm fikirlər, möhtəşəm nəsihətlər verilir. Və digər kitablardan fərqi nədən ibarətdir? Şagird sualı görür, sualın altından birbaşa ən sadə, ən möhtəşəm həllini görür. Yəni sualı burada görüb, yarım saat, ay Allah, görün bu kitabın arxasında bunun cavabı neçədir deyib, elə axtarmır, şagird vaxta qənaət eləmiş olur. 412 sual və 412 möhtəşəm həll. Bütün şagirdlərimiz olimpiyadaya istər hazırlaşanlar, istər hazırlaşmayanlar, bütün şagirdlərimiz riyazi təfəkkür, riyazi düşünməyə malik olmalıdırlar. Yəni qısacası armud, piş, ağzıma düş, sapı da yuxarı eləməyə çalışırıq. Və salam.